Həqiqi ədədlər. Nə oldu uşaqlar? Həqiqi ədədlər. Birinci həqiqi ədəd nədir? Bütün indiyə kimi gördüyümüz, bildiyimiz ədədlərə həqiqi ədədlər deyilir. 0 olsun, kök altında 4 olsun, 5 olsun, -7 olsun. Yəni tanıdığınız bütün ədədlər ki var, bunlar nədir? Həqiqi ədədlərdir. Həqiqi ədədlər iki cür olur. Həqiqi ədədlər neçə cür olur? İki cür olur. Bax, uşaqlar, bir rasional ədədlərdir. İki irrasional ədədlər. Birinci irrasional ədədləri izah edəcəm. İrrasional ədədlər. Diqqətlə qulaq asın. Əgər verilən ədəd kökün altındadırsa və kökdən çıxmırsa, buna deyəcək irrasional ədəd. Uşaqdan soruşuram ki, şagird, 5 rasionaldır, irrasional deyir, müəllim, 5-dən kök çıxmır. Deyən bala, bu rasionaldır. Elə demirəm. Əgər verilən ədəd, bax belə, kökün altdadırsa və kökün altdan tam çıxmırsa, bu irrasional ədəddir. Və 2 kök altda 18. 18-i belə yazaram da, 9 vur 2, bu eləyəcək 3 kökdə 2. Gördünüz, tam çıxmır. Deməli nədir? İrrasional ədəddir. Kök altında, misal üçün, 8. 4 vur 2, 2 kökdə 2. Deməli nədir? İrrasional ədəddir. Ümumiyyətlə, kök altı ifadəni ayrıca keçəcəyik. Sadəcə yüngülvari kökdən mən sizə məlumat verəcəm. Elə belə də, yəni həqiqi ədədlərə lazım olan hissəsini məlumat verəcəm. Deməli, verilən ədəd əgər kökün altındadırsa və kökün altından çıxmırsa, buna deyəcək irrasional ədədlər. Yox. Əgər irrasional ədədlərdən başqa bütün nə ədədlər varsa, hamısı rasional ədəddir. Bəli. Bax, hərf deyəcəm. Pi bilirik 3,14-dür hərf olaraq da. Təxmini qiyməti 3 götürürlər. Y 2,71-dir. Təqribi qiyməti 2,7 götürülür. Deməli, kökün altında olmalıdır və mütləq kökün altından çıxmamalıdır. Bir də iki dənə də hərfimiz var. Pi 3,14, təxmini, təqribi qiyməti 3 götürülür. Y təqribi qiyməti 2,71-dir, 2,7 götürülür. Bunlar irrasionaldır. Bundan başqa yerdə qalan bütün ədədlər irrasionaldır. Baxın uşaqlar, nə deyəcəm? Bir də bir şeyin rasional və irrasional olmasını yoxlamaq üçün mütləq sadələşdirmək lazımdır. Baxın, gəlin bir-bir bunları deyəcəm. İndi müəllim, rasional ədədlər nədir? Və baxaq. Rasional ədədlər. 3-də 1 nədir? Rasional. -5. 2 dövrdə 7. Rasional. Kök altında 0. Kökdə 0-dan 0 çıxır. Kök altında 0 dövrdə 1. Bu nə demək uşaqlar? 9-da 1, bu da 3-də 1. Yekun cavaba baxıram, rasional. Sonra uşaqlar, 2 kökdə 2 çıxılsın kökdə 8. Kökdə 8 nə demək uşaqlar? 2 kökdə 2. Eyni şey bir-birindən çıxanda 0, rasional. Aydındır? Aha. Aha. Sonra, deməli, rasionalla irrasionalı bir-birindən ayırd edə bildik, bilmədik? Bildik. Əlavə misallara ehtiyac varmı? Təzən bir də qayıdacaq. Bütün gördüyümüz ədədlər həqiqi ədədlərdir, bildiyimiz ədədlər. Həqiqi ədədlər rasional və irrasionallar. Əgər ədəd kökün altındadırsa və kökün altından tam çıxmırsa, buna rasional deyəcək. Bir də bir pi ədədimiz var, 3,14 təqribi üstü, bir də y ədədimiz var, 3,71, təqribi qiyməti 2,7-dir. Buna da biz deyəcəyik irrasional. Bundan başqa yerdə qalan bütün ədədlərə rasional ədədlər deyilir. Ədəd oxu. Ədəd oxu, uşaqlar, bu gördüyümüz ədəd oxudur. Ədəd oxudur. Üzərində hesablama başlanğıcı və ölçü vahidi var. Üzərində hesablama başlanğıcı və ölçü vahidləri var. 0 bütün mənfi ədədlərdən böyükdür. Niyə? Ümumiyyətlə, ədəd oxunda yadınıza baxın. Ədəd oxuna üzbəüz baxdıqda sağda yerləşən ədədlər solda yerləşən ədədlərdən həmişə böyük olur. Aha. Sonra gəlirik modul. Teacher, modul nədir? Burada da yazmışıq. Modulda ədəd olaraq həmişə nə çıxır? Müsbət çıxır. Aha, nədir? Nə müsbət çıxır? Deyək ki, misal verəcəm bunlara. Modulda 5. 5 çıxır. Modulda mənfi 5. 5 çıxır. Misal, başqa bir misal verim. Məsələn, belə bir şey verir uşaqlar. Modulda x bərabərdir 7. Soruşur ki, x-in qiymətləri cəmini tapın. Deməli, x-imiz bir mənfi 7 imiş, bir də müsbət 7 imiş. Bunların da cəmi 0 eləyir. Modulda dəyişən olaraq da, ədəd olaraq da bildik. Həm mənfidən müsbət çıxır, həm müsbətdən müsbət çıxır. Moduldan dəyişən varsa, şərtdən asılı olaraq moduldan ya müsbət, ya da mənfi çıxır. Nədir uşaqlar? Əgər iki dənə alımız mövcuddur. 1. X böyük bərabərdir 0-sa, modulda x-də 2 çıxır. X kiçik bərabərdir 0-dansa, modulda x-dən mənfi 2 çıxır. İndi buna aid başqa bir formada deyəcəm. Aha. Teacher, indi gör nə deyirəm. Yenə bunu tərsinə deyirəm. Əgər modulda x-dən bərabər 2 çıxırsa, deməli x-imiz neçəymiş? Nəymiş? X-imiz 0-dan böyük bərabərdir. Yəni bu da qayda 0-dan müsbət sonsuzluğa. Bu verilənləri təzədən aşağıda başqa formada yazıram. Əgər modulda x-dən mənfi 2 çıxırsa, demək x-imiz nəymiş? Kiçik bərabərmiş. Bu da mənfi sonsuzluqdan 0-dan. Aydındır mı? Bəli. Nə problem varsa, deyin ki, teacher, filan yerdə filan şey var, başa düşməz. Bunları misal üstünde yazmaq olar. Misaldır da, elədir. Misal budur da. Elə misal yuxarıdakını, aşağıdakını misal üzərinə yazdır. Məsəl üçün, verəcəm sizə eyni misallar var. Məsəl üçün, burada görəcəniz işləyəndə. 78 var. Deyir, modulda x-ə bərabər ödədiyində qiymətlər çoxluğunu göstərir. Və modulda x bərabərdir mənfi x-ə bunun filan şeyini göstər. Bu da getdi. Modula aid imtahana düşən suallar. Bunu atacağım uşaqlar sizə. İstəsəniz belə də not götürə bilərsiniz. İstəsəniz orada da nə isə bilmirsinizsə dəftərinizə qeyd edə bilərsiniz. İndi gəlir nəyə? Modula aid imtahana düşən suallar. Çox hörmətli, ağıllı şagirdlərim. Deyək ki, 2 çıxılsın kök altında 3. 2-ni kökün altında salsam, 2 kökün altında neçə imiş? 4 imiş, 2 çıxır. Kökdə 4-dən kökdə 3 çıxanda böyükdən kiçiyi müsbət edir. Müsbət edəndə olduğu kimi qalır. Olacaq 2 çıxılsın kök altında 3. Diqqət edək. Əgər 3 çıxılsın modla 11 bərabər. 3 kökün altında neçə imiş? 9. Mənfi. Deməli, belə olanda uşaqlar əksinə, yəni dəyişəcək. Kökdə 11 çıxılsın 3. Başa düşdük? Bəli. Nəyi başa düşmədinləri? Bax, sadə bir dənə misal edirəm. Yağmur. Bax, bizim 2 çıxılsın 3. Nə verir bizə? Modulda yoxsa? Modulda yazmışam, 2-dən 3 çıxanda. Hə, hələ yox, 2-dən 3 çıxsan. Mənfi 1. Deməli, mənfi elədiyinə görə olacaq 3 çıxılsın 2, bu da 1 edir. Həqiqətən 2-dən 3 çıxanda mənfi 1, modula mənfi 1-dən də nə çıxır? 1. Amma kök 6 olduğuna görə biz onu müsbətdirsə olduğu kimi çıxardan, mənfidirsə yerini dəyişirəm. Aydındır? Çətin deyil ki. A. Gəl bir dənə də yüngülvari bir misalla şakalaşaq. Olar? Bir yazıram, misal üzərində yazıram uşaqlar. İki çıx kök altında 5 çıxısı 3 çıx kök altında 5. Aha, heç nə demirəm. Əsəbləşməyin deyil. Baxın, burada nədir vəziyyət? İndi kimlə deyəcəm? Zəhra ilə deyəcəm. Bəli, 2 kök altında alır, 4 kökdə 5 çıxan mənfi alınır burada. Aha, Burada müsbət alınır. Aha qızım. Birini olduğu kimi saxlayır, birini isə tərsine çevirir. Aha, birini olduğu kimi saxlasan, kökdə 5, bu dəyişəcək 2. Çıx, bunu harda yazacam? Bu ifadəni. Niyə? Çünki qabağında mənfi var deyə. Amma bu da olduğu kimi qalacaq. 3 çıx kök altda 5. Bu da bərabərdir. Kökdə 5 çıxılsın 2, çıxılsın. Çıxılsın. 3 üstəgəl kökdə 5. Uşaqlar. Lom üstəgəl lom. Yox, lom üstəgəl lom 2 lom. İndi kökdə 5 üstəgəl kökdə 5. Yəni, ikisi də A, sağ ol. 2 kökdə 5 çıxılsın 5. İmkan olanda nə edirik? Toplayırıq. Aydındır. Çətin bir şey demədim ki. Yaxa bilərəm. Ha? Azad. İstəsən evdə baxıb təzədən yazarsan. Yəni belə deyirəm, izah edirəm, bir də atacağam şeyə. Bir nəyi başa düşmədi, bir də izah edeyim. Quz. Bəli, burada mənfi olduğuna görə ümumiyyətlə qoyulur. Ümumiyyətlə bir şeyin qabağında mənfi varsa, bu Bədii babadan qaydadır. Elə şeylər var ki, onun isbatı ehtiyacı yoxdur. 2-nin üstə üçgəndə 5 edir. Niyə 2-nin üstə üçgəndə 5 edir? 2 barmaq, bu da 3 barmaq. 5. Keçmişik ki, əgər mötərizənin qarşısında mənfi işarəsi varsa, o bir ifadə. Mötərizənin içərisindəki işarələr dəyişir. Müsbətdirsə mənfi olur, mənfidirsə müsbət olur. Bəli. Ədədin tam və kəsir hissələrinin tapılması. Bax, mən izah edirəm, vaxtımız getməsin deyə təzədən bir də. İstəsəz evdə misalları təzədən götürün, vəxtlərinizə deyin. İndi ədədin tam və kəsir hissələrinin, tapılması. Uşaqlar, müsbət ədədlərdə çox asandır müəyyən şeylər. Mən bunları bir də deyim. Baxın, bu 2,6. Ömər. Tam hissəsi nədir? 2. Kəsir hissəsi nədir? 0,6. Mansur. 3,7-nin tam hissəsi. Kəsir hissəsi? 5,4-ün tam hissəsi. Mansur. Yaxşı, indi. Sən, Ömər. Mənfi 2,6-nın tam hissəsi. Özür diləyəcək. Mənfi olanda həmişə bu özündən bir vahid kiçik. Mənfi 2-dirsə mənfi 3. Baxın, burada nədir? 0,6-dır. 0,6-nı 1-ə tamamlayan nədir? Üstəgəl 0,4. Misal üçün, mənfi 3,1. Ömər deyəcək. Ömər. Tam hissəsi. Mənfi 4. Kəsir hissəsi? 0,9. Hacər. Mənfi 5,2-nin tam hissəsi. Mənfi 6, Aha. bir də 0,8. Az 0,8. Kim başa düşmədi? Aydın. Mənfi 3,9-un tam hissəsi. Kəsir hissəsi? Of be. Ölmüşdən ola bilərəm. 2 dənə. Deyir məsələn, mənfi 3,29. Ay, indi özümə dedirtdirəcəm də, elə. İndi deyir ki, teacher, birinci müsbətin deyir. 3,29-un tam hissəsi, kəsir hissəsi 0,29. Müsbətdə olduğu üçün. İndi mənfi 3,29-un tam hissəsi özü deyəcək. Mənfi 4, 0,1-ə tamamlayır. 100-dən 29 çıxırsan elə. 71. 0,71. Understood? Problem yoxdur ki. Aha, bu belə. Keçə bilərəm. Bax, deməli, tapdıq müsbət ədədin tam və kəsir hissəsinin tapılması, mənfi ədədin tam və kəsir hissəsinin tapılması və teçini. Uşaqlar, bu imtahana kökaltının ancaq tamı düşür, kəsir hissəsi düşmür. Amma burada qayda yazdırmışam. Kəsir hissəsi veriləndən nə etməliyəm? Kəsir hissəsini tapmaq üçün veriləndən tam hissəni çıxmaq lazımdır. Anlızında, əslində mən nömrə telefon işlətməyin tərəfdarı deyiləm, amma alternativ nömrə, ikinci nömrə hamı qrupda var da. Atacam qəşəng-qəşəng buna bir dəfə də neyniyək? Qulaq asaq. İndi gəlirik. Kökaltı ifadənin tam və kəsir hissəsinin tapılması. Vaqif. İstəyirsən hava gəlsin. Aha. Vaqif. Deməli, kök altda 5. 5-dən kiçik hansı ədəddən kök çıxır? 4. Ha? 4-dən nə çıxır? 2 tam ürəyin nə istəyir yaza bilərsən. 2 tam onda 1. Bunun da tam hissəsi onda nə oldu? 2. Yaxşı, kök altda 3. İsmail. 2-dən çıxmır, 1-dən çıxır. 1 tam nə bilim, ürəyin nə istəyirsən. Deməli, tam hissəsi 1. Bir dənə də bir şey yazın. 3 kökdə 2. Pərvanə. 3 kökdə 2-ni, 3-ü kökə salıram, 9, 9-u 2-yə vururam. Kök altında 18. Aferin, deyir tezcə 3 tam adam bizi çaşdırır. Birdən çaşıb 3 yazarsınız deyir. Uşaqlar, 3-ü birinci kökün altda salırıq. 9 vurulsun 2, 18. 18. 18-dən də kiçik 16-dan çıxır 4. 4 tam. Deməli, tam hissə 4. 4. Aha, indi gör hara gəldi. Gülüm gör nədir? Deyir tezcə, bəs bunun kəsir hissəsini tapanda nə edirik kök altını? Dedik, veriləndən tam hissəni çıxmaq lazımdır. İndi bunun kəsir hissəsini tapmaq üçün verilən nədir? Kökdə 5-dən çıxmalıyam 2-ni. Bunun kəsir hissəsini tapmaq üçün kökdə 3-dən çıxmalıyam 1-i. Fidan, bunun kəsir hissəsini tapanda verilən nədir quzum? Ay sağ ol. Deməli qızım, 3 kökdə 2-dən çıxmalıyam 4. Kəsir hissəni tapmaq üçün Dərya, ümumiyyətlə veriləndən ülfət tam hissəni çıxmaq lazımdır. Əslində var, ha, bəxtlərin burada bir söhbət eləyirdik, bax. Bunlar yadda qaldı. Aha, dediyim kimi yenə istəyirsiniz, ya gözlüyün dəftərinizə qeyd edin, ya evdə qeyd edin. Hansını istəyirsiniz? Aha. İndi bax, bəxtlərin bir söhbət var idi, dedik 2,6-nın tam hissəsi nədir? Nə idi tam hissəsi? 2. Kəsir hissəsi nə idi? Həqiqətən var, kəsir hissəni tapanda verilən 2,6-dan 2 çıxsam eləyir 0,6. Yəni o oradan gəl, burada görmək olur. Amma kök altda 5-dən onu eləyə bilmirsən də, görə bilmirsən. Məcbursan kökdə 5-dən 2 çıxır, verilən kökdə 5-dən də 2-ni çıxanda eləyir tam hissəsi. Və bir dənə mırçıqulu bunu yazaq, mənfi 3,2-nin tam hissəsi nədir? Demək, kəsir hissəni 0,8, amma həqiqətən də bax, kəsir hissəni tapanda veriləndən mənfi 3,2-dən mənfi 4 çıxıram. Mənfi 3,2 üstə gəl 4. Aydındır? Çətin bir şey yoxdur ki. Vəssalam. It is very easy question. Hə, əziz teacherimiz, gəlirik bura. Nə imtahanda düşən suallardandır. Uşaqlar, bunu sırf ədəd üzərində verəcəm ki, ailə qızımız da yaxşı-yaxşı başa düşsün. Məhəmməd. Məhəmməd idin da? Mən? Aha. Ayxan idim. Ayxanı bağışla. Soyadı nədir? Alı? Məhəmməd Quliyev. Məhəmməd Quliyev. Hə. Yavaş-yavaş öyrənəcəm. Deməli, baxaq indi buna. Ay Davud. 3 dənə şərt verir. Bir verə bilər ki, 3 ədədindən 7 vahid məsafədə yerləşən ədəd tapın. Bir verə bilər ki, 3 ədədindən 7 vahid kiçik məsafədə yerləşən ədədi tapın. Bir də deyə bilər, 3 ədədindən 7 vahid böyük məsafədə yerləşən ədədləri tapın. Eşidirik, İlqar. Bunları tapanda 3 halın üçünə baxır. 1. 3 ədədindən 7 vahid məsafədə olan ədədi tap deyəndə 3-dən bir dəfə çıxacam. 3-dən çıxıram 7-ni, mənfi 4. 3-ün üstə 7 gəlirəm, 10. Deməli, mənfi 4, bunun amma içərisi dolu. Bir də 10. Bu da dolu. Deməli, 3 ədədindən 7 vahid, eləcə bax bu söz deyil. 3 ədədindən 7 vahid məsafədə yerləşən ədədlər hansıdır? Cavabımız olacaq mənfi 4, mənfi 4, belə yazaq, bir də 10. Başa düşdük? Yusif, ikinci bir şey deyirəm. İndi deyir ki, 3 ədədindən 7 vahid kiçik məsafədə tapın. Bir dəfə çıxdım yenə, bir dəfə də topladım. Mənfi 4 daxildir, bax, bu aralıq götürülür. Cavabımız nə olacaq? 3 ədədindən 7 vahid kiçik məsafədə tap deyəndə mənfi 4-dən 10 olacaq. Yəni, o aralıqda da 3 ola bilər, 5 ola bilər, 8 ola bilər, aynı. Bir də qızım, üçüncünü soruşur. 3 ədədindən 7 vahid böyük məsafədə yerləşən ədədi tapın. Onda nəyi tapacam? Mənfi 4, 10, kənar. Bilirik, bilir. Bura nədir uşaqlar? Mənfi sonsuzluqdur. Burada müsbət sonsuzluq. Bax, bir şeyə qaydım gəlir. Bax, həmişə yadınızda saxlayın. Ədəd oxunda bura sol tərəf həmişə mənfi sonsuzluqdur. Sağ tərəf həmişə müsbət sonsuzluqdur. Aha. Deməli, burada cavabımız nə olacaq uşaqlar? Mənfi sonsuzluqdan mənfi 4-ə birləşir. Ondan müsbət sonsuzluğa. Təzdən bax deyirəm. 3 dənə qayda soruşa bilər. Hansı vahid məsafədə yerləşir? Fatimə, kiçik vahid məsafədə yerləşir. Xədicə, böyük vahid məsafədə yerləşir. Onda hansı vahid məsafədə yerləşir deyəndə bir dəfə çıxıram, bir dəfə toplayıram, odur. Kiçik vahid məsafədə deyəndə əmrədən alınır. Böyük vahid məsafədə deyəndə kənarlar. Süleyman, problem var? Çətindirmi? İndi gələm bura. Ədəd oxunda A və B nöqtələrindən eyni məsafədə yerləşən ədədi tapın. 2 dənə ədəd verib, bunu qurtardıq. Ədəd oxun, məsəl üçün, 3 və 7-dən eyni vahid məsafədə yerləşən ədədi tapın deyəndə 3 üstə gəl 7, bölünsün 2, 5, bu da bilmiş oluruq. Cimbala qulaq asın. Uşaqlar, bir var ədəd orta. Hələ ki ədəd orta. Bunu 4-cü sinifdə də keçmişsiniz. Verilən ədədlərin cəmini onların sayına böləcək. Misal üçün, 3 və 9-un ədəd ortasını tapın. 3 üstə gəl 9 bölü 2. 12 bölü 2, 6. Nə bilim, 3, 7, 11 ədədlərin ədəd ortasını tapın. 3 üstə gəl 7 üstə gəl 11 bölünsün 3. Bu dedik 21 bölü 7. Sinifdəki uşaqların yaşlarının ədəd ortasını, deyək ki 20 nəfərik, topladıq, yaşları oldu 300. 300-ü böləcəm nəyə? 20. Orta yaş 15. Bu arada mən də sizə görə cavanlaşmış oluram. Aha. İndi gedirik həndəsi orta. Həndəsi orta nədir uşaqlar? Həndəsi orta 9-cu sinif proqramında yoxdur. Amma mən deyirəm ki, gələcək həyatınızda çətinlik çəkməksiniz. Burada bir dəfə işləsiniz, sonra bir dəfə işləsiniz, sonra bir dəfə oturursunuz. Nədir? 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 Sərxan, bax, 2 və verib 8, həndəsi ortasını tap. Neçə dənə ədəddir? 2 dənədir. Bura say bilirsiniz də, kök altda yazmırlar. İndi elə belə yazıram. 2 vur 8. 16-dan da nə çıxır? 4. 3 və 27-nin həndəsi ortasını tapın. 3 dəfə 7, 81, 81-dən 9. İndi başqa bir şey deyirəm. 1, 2 və 32. Deməli, bura nəyə yazacağam? Neçə dənədir? 3 dənə. 1 vur, 2 vur, 32, 64. Çox şəx çaşır. 8 yazır. Amma aferin. O nədir ki, 3 dəfə bir-birinə vuranda 4, 64 edir 4. Bu da belə. Hə, bu elə belə dedim ki, müəyyən bir bilgimiz olsun. Teacher'in əsas məsələ həndəsə ortası zad qoyuruq kənara, ədədin standart şəkili. İmtahana düşən sual, %100 bir sual gəlir. Nədir? Nədir? Ümumiyyətlə bir şeyin tərtibi və qiymətli hissəsi olmaz, mütləq bu ədəd müsbət ədəd olmalıdır. Bax, R bərabərdir A vur 10 üstü N. Elimiz həmişə böyük olmalıdır sıfırdan. Amız qiymətli hissədir. Qiymətli hissə uşaqlar 1 ilə 10 arasında olmalıdır. Nə? Bunun adı qiymətli hissə. Tərtib isə həmişə onun arabası var. Onun üstündə olan götürülür. Daha birdən onun dəndə qonşunun, onun, bunun yox. O 10 var, ha, yazırıq, 10. Rəqəm deyil, 10 natural ədəddir. Rəqəm 9-a kimidir. 10 natural ədədin üstündəki. Teacher, for example, 2 vurulsun 10 üstü 5. Qiymətli hissə tərtib 5. İndi teacherlik başqa suallar verir. Bunu Günəş həzrətləri bizə desin. Günəş. Hadi. Özü dedi. Qiymətli hissə neçədir? Bilirsən ki, burada bir dənə vergül var. Normalda yazmırlar. O vergül gətirib hara qoyacam? 30-un yanına qoya bilərəm? Yox. Deməli, 3 vur 10 üstü neçə? 1, 2, 3, 4, 5. 10 üstü 5. Deməli, qiymətli hissəmiz nədir? 3, tərtibimiz 5. Adı nədirsə? Səccad. Səccad. Gözümün işığı. 21, bura 0, 0, 0. Bir dənə də 0. Bunun mənə qiymətli hissəsini de və tərtibini de. Qiymətli hissəsini deyim, mən deyim. Bəli. Tam sıfırdır. Dedi ya, qiymətli hissə 1 ilə 10-un arasında olmalıdır. De. Müəllim 21 götürər. 21. 21 1 ilə 10-un arasında yerləşir. Gülüm desin. 21 vurulsun 10 üstü 3. Qızım, deyirəm axı 1 ilə 10-un Müəllim, mən arasında. deyə bilərəm. De. 2,1 vur. Bax, bu vergülü gətirib qoyacaq. Bax, bu gördüyünüz vergülü qoyacaq. Belə olanda uşaqlar 2,1 vur 10-un üstündə. Bunun arasında 1, 2, 3, 4. Bunu mənfi 4 yazırıq. Niyə mənfi 4 yazırıq? Əgər sağdan gelsəydi, müsbət 4 yazacaqdı. Bax, dostlar, 21 şagirdlər, bax, buradadır. Əgər belə olsaydı, bu vergülü buradan aparsaydıq, olacaqdı 2,1 vurulsun 10 üstü 4, ona müsbətdir. Amma soldan sağa gələndə onun üstə mənfi yazılır. Fatoş. Aha. Deməli, bunun qiymətli hissəsi nədir? 2,1. Tərtibi nədir? Mənfi 4. Gəl Fatmə qızıma bir dənə qəşəng bir dənə çətin sual verim. Bu başa düşdü bura. Ha, bir dənə qəşəng sual verirəm. 3 vur 2-nin üstü 5. Qiymətli hissəsinidir, tərtibinidir. Kim deyə bilər vəbşi? Sərxan. Qiymətli hissə 3, tərkib hissə 5. Bayaqları qayda yazdırdım ki, mənim gözümün ayı parçası bir şeyin qiymətli hissəsi olması üçün 2 ilə 10 arasında olmalı, şey olmalıdır. Tərtibi də nəyin üstündə olmalıdır? Əsnad. Onun üstündə. Onun üstündədir. Ama orada D. 2 vur, 5, 5'e vur 2'ye. 3 vur, A hissə ol. 2-nin üstü 5, 32 edir. Bu dedik 96. 96-nın da qiymətli hissəsi 9,6 vur, 10 üstü 1. Başa düşdünmü? Deməli, qiymətli hissə 9,6, tərtibi 1. Aydındırmı? Bax, təkrar edirəm. Vallah, bunu elə gözəl deyirəm ki, Səbinə. İndi bu adamın yadında mümkün deyil ki, qalması. Gülər. Deyirəm ki, gülərsən də, deyirəm ki, ümumiyyətlə bir şeyin tərtibi olması üçün, qiymətli hissəsi olması üçün bu ifadə müsbət olmalıdır. Və sonra deyirəm ki, qiymətli hissə 1 ilə 10 arasındadır. Tərtibi isə həmişə onun üstündə olan olmalıdır. Aydan. Aydan. Aysel. Aysel'i sellər aparmasın. Amin. Başa düşdük? Bəli. Məsud, başa düşdük? Aha. Ha, bir də uşaqlar. Bax, necə vaxtdan keçirsiniz? Hasilin sıfıra bərabər olması üçün mütləq nə olmalıdır? Qruplardan biri və yaxud da hər biri ayrı-ayrılıqda sıfır olmalıdır. Bu elə belə bilmiş olduq. Qoşma. Daha bu Azərbaycan dilində qoşma, bağlayıcı belə o söhbətlərdən deyil. Uşaqlar, baxın. Məsələn, bizə desə ki, məxrəci irrasionallıqdan azad edin və s. və misal verirəm. Misal 6 bölünsün kökdə 2. Deyir ki, məxrəci irrasionallıqdan azad edin. Yəni, məxrəci qoşma. Qoşma sözünün mənası o deməkdir ki, onu irrasionallıqdan azad edin. İndi bunu irrasionallıqdan azad edin deyəndə qoşmasından vuracağım. Bu da bərabərdir 2, 6 kökdə 2, bu da 3 kökdə 2. Və yaxud, şagirdlər, başqa bir misal da verim mi? Misal, 8 böl kökdə 5 çıxılsın kökdə 3. Məxrəcini irrasionallıqdan azad et. Neyniyəcəm? Adı nə idi? İsmail. Soyadı? Xudaverdiyev İsmail. Nəyə vuracam? Mən 8-i vuracaq. Yox. Qoşması nədir kökdə 5 çıxır kökdə 3-ün? Bax. Aydındır. Nəyə vuracam? Kökdə 5 çıx kökdə 3, kökdə 5 plus kökdə 3, kökdə 5 plus kökdə 3. Bərabərdir. Aşağı A çıx B, A plus B-nin düsturudur. Kökdə 5-in kvadratı çıx kökdə 3-ün kvadratı 8 vurulsun kökdə 5 plus kök altda 3 bərabərdir. 8 vurulsun kökdə 5 plus kökdə 3. Kökdə 5-in kvadratı 5 çıxılsın 3 bərabərdir. 2-də 8 vur kökdə 5 plus kökdə 3. Bu da bərabərdir. 4 vur kökdə 5 plus kökdə 3. Başa düşüldü? Aha. Hələ başa düşəcək. 2 dənə burada fıstırıq qaydamız var. Nənəm buna fıstırıq deyirdi. Ha, bu 2 dənə fıstırıq qaydanı keçə bilərəm. Görüm təzə mahnının baş bir dənə nə var? İşıq üzrə çıxaracam. Qaranlıqda saxlayacam ki, bu işıq üzrə çıxaranda qəşəng olsun. Keçən Xədicə ilə oxuduq, düzdürmü Xədicə? İnşallah, görüm də. Buradan anons edirəm ki, gələn həftənin ikinci günü şok. İmtahan. Natural ədədlər, çoxluqlar, adi onluq kəsir, faiz və tənasüb, həm də sən əsas anlayışları, həqiqi ədədlər. Bəli. İndi 2 dənə bunu deyirəm, uşaq, 2 dənə qaydamız var. Yadınızda saxlayın. Əgər kökün də alt dərəcəsi 2-nin içərisindəki ədədin də üstü cütdürsə, bu modullar çıxır. Modulda A. Siz də bilirsiniz ki, A böyükdür 0 olanda modulda da A kiçikdir 0 olanda modulda da mənfi A çıxır. Bir də sizə bir şey deyirəm, bunu heç kimə deməyin ha. Əgər istəyir A böyükdür 0 olsun, istəyir də A kiçikdir 0 olsun, tək dərəcədən nə çıxacaq? A çıxacaq. Gəlin sizə 4 dənə misal verim. Birini Ömər İbn, maşallah neçə dənə Ömər var ha? 1 Ömər, 2 Ömər, 3 Ömər, 4 Ömər, 5 Ömər. Aha. Baxın uşaqlar, 4 dənə misal verəcəm. Elə bu Ömərlər desin. Ömər İbn Əl-Mömin. A böyükdür 0-dan, 4-cü dərəcədən A-nın üstü 4. Nə çıxacaq birinci? Deyəcəm müəllim, modulda A çıxır, A da 0-dan böyük olduğuna görə A. Ömər İbn Əl-Həzrətləri, tarixin atası. 6-cı dərəcədən A-nın üstü 6. Oradan modulda artmır. Oradan artmır. Sıfırdan. O bir Ömər. A böyükdür 0-dan, 3-cü dərəcədən A-nın üstü 3. Hə, 6. A çıxacaq Ömər, o birisini də sən deməlisən. A kiçikdir 0-dan, 5-ci dərəcədən A-nın üstü 5. Nə çıxacaq? A 0-dan kiçikdir. A. Xeyr, müsbət A. Və qayda yazdırdım baxın. Tək dərəcədən həmişə müsbət. Qızım, tək dərəcədən nə olur olsun özü çıxır. Dərəcəsi də tək olsa, bax, burası da təkdir, burası da belədirsə, belə. Burası da belə, burası da belədirsə, belə. Aydındır? Dərsimiz finişi ilə birdən 127-yə kimi tapşırıq verəcəm. İnşallah o tapşırıqları da yazanda möhkəmlədəcəyik. Ondan sonra yenə bir 50 dənə. Bugünkü dərs izahımız sona çatdı. İmzamı atım. Sağ olun.